Son zamanlar, yani ümumiyyətlə uzun müddət ki, Azərbaycana qarşı böhtan kampaniyası davam edir və mən hesab edirəm ki, bundan sonra da davam edəcək. Nəyə görə? Ona görə ki, Rauf mənim də qeyd etdiyi kimi, Qərbin mövqeyi o deyil ki, Azərbaycanla Ermənistan arasında sülh müqaviləsi imzalansın, yaxud da ki, onlar ciddi şəkildə maraqlı deyirlər sülh müqaviləsi regiona xeyir verəcək, xeyir verməyəcək. Onların öz maraqları var, həm regionla bağlı, həm Azərbaycan və Ermənistanla bağlı maraqları var və o maraqların ardınca gedirlər. Necə ki, 30 il qeyd etdiyimiz kimi Rusiya, Amerika Birləşmiş Ştatları, Fransa məhz ATƏT Minsk qrupu adı altında öz maraqlarını regionda və bu ölkələrlə münasibətdə, bu iki Cənubi Qafqaz ölkəsi ilə münasibətdə yerinə yetməyə çalışmışlar. Və təbii ki, ilk baxışdan onlar ciddi bəyanatlar səsləndirdilər. Məsələn, bu əsrlərin dəyişdirilməsi prosesinə, xüsusən də ki, Azərbaycanın jesti haqqında çox ciddi argumentlər və bəyanatlar səsləndirdilər və hesab elədilər ki, o bəyanatlarda hesab olunurdu ki, bu Azərbaycanın bu addımı iki nəfərə qarşı 32 nəfəri verməsi məhz sülh müqaviləsi istiqamətində atılan addımlara yardım edəcək. Bəli. Amma baxaq görək, bu nə qədər davam edəcək və mən hesab edirəm ki, bu elə bəyanatdan uzağa getməyəcək. Əgər bəyanatdan uzağa getsəydi, yenə də o Ermənistanda Avropa İttifaqının sülh məramlarının belə dırnaqarası deyək də, sülh məramlar ya da ki, xüsusi missiyanın artırılması haqqında söz-söhbət gəzməzdi. Yaxud da ki, yenə Azərbaycan haqqında böhtanlar və şayələr artmazdı.